قل الله أعبد مخلصا له ديني. Bundan sonra bayram günü, yəni kimi əməllər, yəni müstəhəbdir. Bayram günü namaza tələsmək, elə bayram günü sübh tezdən namaz üçün, yəni məşğul olmaq namazla əlaqəli əməllərlə və İbn Həcər Rəhiməllah hədisə əsasən buyurur ki, İnna əvvələ mə nəbdəu bihi fi yəvminə hədə ən nusalli. Bugün birinci Peyğəmbər s.ə.v buyurur ki, bugün birinci başladığımız iş namazdır. Yəni bu da dəlalət edir ki, insanın bayram günü, yəni namaza məşğul olmaq və namaz üçün çıxmaq və bu kimi işlərlə məşğul olması, həmçinin təkbir müstəhəbdir. Təkbir etmək, Allahu Əkbar, Allahu Əkbar, Lə iləhə illallah, Allahu Əkbar, Allahu Əkbar, və lillahilhamd, yəni bunu səslə demək. Və həmçinin qurban kəsmək və yakunu zəlik bə'də salatil id və onun vaxtı da bayram namazından sonradır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Mən zəbəhə qablə ən yusalliyə fəl yu'id məkənəhə uxra. Əgər bir kimsə namaz qılmazdan əvvəl qurban kəsərsə, yerinə başqasını kəssin. Və mən ləm yəzbəh fəl yəzbə, əgər bir kimsə kəsməyibsə, kəssin. Və həmçinin müstəhəb əməllərdən yuyunmaq, ətirlənmək, bu kişilərə aid ətirlənmək, ətirlənib çıxmaq. Və həmçinin qurbanı ətindən yemək namazdan qayıtdıqdan sonra və mümkündürsə yeriyərək getmək namaza, bayram namazına yeriyərək getmək və qayıdanda başqa yoldan qayıtmaq, yəni müstəhəb getdiyi yoldan yox, qayıtdanda başqa yoldan qayıtmaq. Və qurbanın özünə aid məsələlərdən qurban kəsmək imkanı olan üçün güclü sünnətlərdən sayılır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem yəni öz əli ilə kəsmişdir iki boynuzlu qoç və Bismillah Allah-u Ekber deyərək və hətta İbn-i Hüseymin rahmanlardan soruşanda ki, yəni borc götürmək olarmı qurban kəsmək üçün? Əgər o qaytara biləcəksə, yəni borc götürməklə çətinliyə düşməyəcəksə, hətta borc götürüb belə qurban kəsməsi mümkündür. Qurban hansı heyvanlardan olur? Yəni buna bəhimətül ənam deyilir, malqaradan, yəni dəvədir, İnək, keçi və qoyun. Və həmçinin bu heyvanlar eyblərdən salamat olmalıdır. Yəni, axsaq, kör belə olmamalı. Və kəsmək vaxtı isə bayram namazından sonra başlayır. Direkt Peyğəmbər s.ə.v buyurur, Mən zəbəhə qablə salat fə innəmə yəzbəhu li nəfsihi. Namazdan əvvəl kəsən insan, qurban kəsən insan elə bilir ki, özü üçün kəsmişdir. Yəni, bir adi bir ətdir. Və mən zəbəhə bə'də salat və xutbətəyin fəqəd ətəmmə nusukəhə və əsabə sünnə. Əgər bir kimsə namazdan sonra, xutbədən sonra kəsərsə, artıq qurbanını tamamlamışdır, ibadətini və sünnəyə tuş uyğun gəlmişdir. Və həmçinin müstəhəbdir ki, əgər bir kimsə yaxşı kəsə bilirsə, özünün kəsməsi, öz əli ilə kəsməsi, Bismillah və Allahu Əkbər deyərək kəsməsi, Allahümə hədə anni və an mən ləm yudahi, yəni deyə bilər ki, mən, bu məndən və filan kəsin adından deməsi, çünki Peyğəmbər sallallahu aleyhi və səlləm yəni belə demişdi, Bismillah, Allahu Əkbar, Allahümə hədə anni və an mən ləm yudahi min ümməti, Allahım bu mənim adımdan və ümmətimdən kəsməyənlərin adından kəsirəm. Və mən kəllə lə yuhsin, əzzəb həlüşitu və yaxdurhu və əgər bir kimsə özü yaxşı kəsə bilmirsə, orada yaxşı olar ki, iştirak etsin. Və qurbanın paylanması, qurbanın paylanması və müstəhəbdir ki, qurban kəsən insan öz qurbanından yesin və qohumlara, qonşulara hədiyə etsin və həmçinin də kasıblara da sədəqə etsin. Və sələflər də onu üç yerə ayırmağı müstəhəb görərdilər, yəni sevərdilər, bəyənərdilər. Üç hissəyə, bir hissəsi özü üçün, bir hissəsi hədiyyə, yəni varlılar üçün və bir hissəsi isə sədəqə kasıblar üçün. Və lə yu'til cəzzara min ləhmiyə şeyən kəəcir və qurbanın ətindən qəssab üçün vermək olmaz, yəni qarşılıq olaraq, yəni pulun əvəzində bir mükafat kimi vermək olmaz. Qəssaba ətindən vermək olmaz. Əmrə hədiyyə kimi başqa, amma yəni pul əvəzi olmaz. Fimə yeştəni bu mən aradıl udhiyə, əgər bir kimsə qurban kəsmək istəyirsə, o nədən çəkinməlidir? İzə aradı əhədun ən yudahi və dəxələ şəhri zilhiccə fə innəhu yəhrumu aleyhi ən yaxuda şeyən min şəarihi. Əgər bir insan qurban kəsmək istəyirsə, zilhiccə ayının artıq biri giribsə, o insana artıq saçından, dırnaqlarından götürməsi, tutması artıq haram olur qurban kəsəninə qədər.
Ummu Seleme radıyallahu anh'a gelen rivayette deyir ki Peygamber sallallahu aleyhi ve sellem اِذَا دَخَلَتِ الْعَشْرُ وَاَرَادَ اَحَدُكُمْ اَنْ يُضَحْيَ فَلْيُمْسِكْ عَنْ شَعْرِهِ وَاَظْفَارِهِ. Artık 10 gün daxil olandan sonra sizden bir qurban kesmek istəyərsə saçından və dırnaqlarından tutmasın. وَاِذَا نَوَى الْاُضْحِيَ اَثْنَى الْعَشْرِ اَمْسَكَ عَنْ ذَٰلِكَ مِنْ حِينِ نِيَّتِهِ. Əgər artıq 10 gün daxil olandan sonra 10 gün əsnasında niyyət edərsə ondan sonra artıq buna riayət etməlidir və buna heç bir inşallah günahı yoxdur. وَيَجُزُ لِأَهْلِ الْمُضْحِيَةِ اَنْ يَخُذُوا فِي اَيَّامِ الْعَشْرِ مِنْ شُعُورِهِمْ. O ki qaldı, yəni qurban kəsənin ailəsi isə ailəsinə aidiyyət yoxdur. Kim kəsirsə, yəni bu onun özünə aiddir. Yəni ailəsi artıq dırnağını tuta bilər və saçından da, yəni saçını qısaltmaq və ya qırxmaq istəsə qırxa da bilər. Və idə axədə mən yuridu l-udhiyə şeyə min şəriyə al-zufriyə al-başarət fəaliyə ən yətub. Əgər bir insan, qurban kəsmək istəyən insan, yəni o günlər ərzində dırnağından tutarsa və ya saçından götürərsə, yəni tövbə etməlidir. Tövbə etməlidir. Fəbədir əxil muslim ilə qiyam bihədə şəirə. Və buna görə, ey müsəlman qardaşım, yəni bu, yəni böyük ibadəti yerinə yetirməyə tələs və bundan məhrum olma. Yəni o kimsələr kimi, yəni il boyu, il uzunu özləri üçün, yəni qoyun kəsib, qoç kəsib faydalanırlar, ətindən yeyirlər, amma bayram gələndə isə görürsən ki, səhlənkarlığa, tənbəlliyə yol verirlər. İnşallah bununla kifayətlənir. Allah təşəkkür eləsin. Və səlləm əleyhi və səhbi əcməin.